İslam dünyası en büyük bayramlardan biri olan Gadir-i Hum'u kutluyor. Azerbaycan'da da Ehl-i Beyt dostları başkent Bakü'deki İmam Ümmet Mescidi'nde bir araya geldi. Cemaat namazının kılınması ve Kur'an-ı Kerim'in okunmasının ardından Gadir-i Hum bayramının içeriğine dair konuşma yapıldı. Bizim için tayin olunan bayram. Program sonrasında cami imamı Seyyid Şehadet Haydarov, Gadir-i Hum bayramını 14 mikrofonlarına anlattı. Gadir-i Hum deyilen o çöldə Məkkədən çıxırlar Həzrəti Peyğəmbərin vida həccidir. Sonuncu həccidir. Qədir Xum deyilən məntəqədə 120 min hacı ilə orada iştirak edirlər. Bütün İslam aləmi məzhəbindən asılı olmayaraq Qədir Xum hadisəsini hamı qeyd edir. Programa katılanlar da tüm Müslümanların bayramını təbrik etdi. Azərbaycandakı məscidlərdə də Qədir Xum bayramı möhtəşəm surətdə qeyd olunur. Hər kəs sevinclidir, hər kəs bir-birini təbrik edir. Buradan bütün müsəlmanların Qədir Xum bayramını təbrik edirəm. Hamı məscidlərə yığışırım, ehsanlar verir. Allah ehsan verilənlərə canını sağ eləsin, onlara uzun ömür versin. Allah bizi İmaməli vilayətindən ayrı salmasın. Qədir Xum bayramı münasibəti ilə bütün müsəlmanları təbrik edirəm. Allah bizi İmaməlidən İmam Əliyin vilayətindən ayrı salmasın.